Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında yeni yaradılan ixtisasların və aparılan yenidən qurma işlərinin geniş təqdimatı keçirildi. Sentyabr ayından başlayaraq Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında İdman Jurnalistikası, İdman Menecmenti və İdman Tibbi və Rehabilitasiya üzrə modul tipli ingilis dilində magistr ixtisasları yaradılıb və tədrisinə start verilib. Proqramlar İdman Jurnalistikası və İdman Menecmenti Böyük Britaniyanın Sheffield Hallam Universiteti ilə birgə hazırlanmış modul tipli proqramdır. Proqram rəhbəri Sheffield Hallam Universitetinin İdman Akademiyasının ex-direktoru Qay Mastermandı. İdman Jurnalistikası proqramının rəhbəri Böyük Britaniyanın Dan Mason Media şirkətinin təsisçisi Dan Mason'dır. İdman Tibbi və Rehabilitasiya üzrə proqram isə Böyük Britaniyanın UCL Universiteti ilə birgə hazırlanmışdır. Modul tiplidir. Proqram rəhbəri UCL-in aparıcı eksperti Professor Mike Luzmur'dur. Hər üç ixtisasın təhsil proqramına daxil edilməsinin məqsədi rəqabət qabiliyyətli kadrların hazırlanması və idman sahəsində tələb olunan ixtisaslar üzrə mütəxəssislərin yetişdirilməsidir. Magistr ixtisasları Azərbaycan təhsil sistemində yeni olduğuna görə onların tədrisi üçün Böyük Britaniyanın bir sıra məşhur ali təhsil ocaqları ilə əməkdaşlıq sazişləri imzalanıb və onların təcrübəsi Azərbaycan təhsil sisteminə tətbiq edilir.